keçmiş sabiq məmurların əksəriyyətinin əlini qapının arxasına qoyub sıxıblar və onları silkələyiblər və onlardan qeyri-qanuni yollarla aldıqlarını əllərindən alıblar və almaqda davam edirlər. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Emindi. Bugünkü qonağım isə Milli Cəbhə Partiyasının sədri deputat Razi Nurlayevdir. Razi bəy, xoş gördük sizi. Xoş gördük. Razi bəy, bilirsiniz ki, ilin əvvəlindən qiymətlər artmaqda davam edir. Həm qazın, elektrik enerjisinin, həm dizel yanacağının, benzinin. Demək olar, bütün sahələrdə qiymət artımı davam edir və bu qiymət artımı da zəncirvari bütün iqtisadiyyatımıza təsir edir. Bununla da əhalimizin durumu ağırlaşmaqda davam edir. Əhalimizin bu ağırlaşan durumunun fəsadlarını necə aradan qaldırmaq mümkün olacaq sizcə? Birinci növbədə ondan başlayaq ki, Azərbaycanda qiymətlərin artması qeyri-mütənasib baş verir. Məsələn, mağazinlərə girirsən, bir supermarketə bir insan girsin, cibinə 100 manat pul qoysun. Keçən həftə girmişdi, bu həftə girəndə baxır ki, artıq bunun o 100 manatı 80 manata çevrilir. Yəni, bu dərəcədə dəyəri itib. Amma indi dünyanın başqa ölkələrində də bahalaşma olur, təbii ki. Amma bu ərzaq məhsullarına, deyək ki, bir sahədə deyək ki, dövlət, tutaq indi bizdə qaz və elektrik enerjisindir, qiyməti dəyişdirildi, bahalaşdı. Həmin an bütün sahələrdə hələ onun hələ deyə küləyə əsməmiş qiymətlər qaldırılır, bahalaşdırılır. Və mənə belə gəlir ki, ya burada idi, mən bunu dəqiq bilə bilmirəm ki, doğrudan mı bu həmin anda bunların demək ki, idxalına, ixracına, qazancına təsir edir ki, bunlar həmin an süni şəkildə tap qiymətlər qalxdı. Yəni, axı bu belə də, bu da axı düzgün yanaşma deyil, axı bu belə ola bilməz. Niyə ki, dünyanın başqa ölkələrində də girir marketlərə, bazarlara. Yəni, orada elə məhsullar var ki, tutaq ki, mən bir neçə ölkələrdə görmüşəm. Bir, deyək ki, o meşok, deyək ki, kartuşkaya soğan olur. Görürsən ki, 2 dollara satılır. Bizim pulundan 4 manata. Və yaxud elə məhsullar olur, məsələn, ucuzlaşdırılmış belə bir yer markalar olur, ucuzlaşdırılmış marketlər olur. Həmin yerlərdə bir də görürsən, insanlar 4-5 belə böyük arabaları doldurub, demək ki, o ərzaqları aparırlar. Nə bilim, bir aylıq, 2 aylıq arzuqələrini yıxırlar. Deyək ki, həmin ölkələrdə yaşayan o kasıb həssas kütlər. Baxın, bizdə bu da yoxdur deyə insanlar məcburdur ki, o nə mövcud, nə vəziyyətdirsə ona uyğun yaşasınlar. Bu da çətinləşir. İndi daha bu məsələlərin indi qarşısını necə almaq olar? Bax, şükür Allaha biz bugün hava istidir, biz burada bu parkda oturub sizə müsahibə verə bilirik. Amma havalar soyuyacaq. Bu ildə soyuqlar daha tez düşdü və insanların qaz sərfiyyatı, elektrik enerji sərfiyyatı artacaq. Təbii ki, bu da insanların cibinə kifayət qədər böyük bir yükə çevriləcək. Onun üçün də, bax, insanların bu qayğısını azaltmaq üçün, bax, bu dəyən, deyək ki, o təsir azaltmaq üçün, indi 1,8 milyon insana deyilir ki, prezidentin sərəncəmi ilə verilən o təsir göstərəcək, onların xərcini belə deyilir ki, tam ödəyəcək. Hələ ki, bəzi sahələrdə 40%, bəzi sahələrdə 20% artım olacaq. Hələ ki, bu artım yoxdur, biz bilmirik nə qədər bu artım olacaq. Amma mənim gözləntim və istəyim budur ki, bu kifayət qədər belə təsirli bir məbləğ olsun, böyük bir məbləğ olsun ki, insanlar doğrudan da, yəni ki, bununla o çəkəcəkləri xərclə ödəyə bilsinlər. İkinci bir məsələ, insanlar daha çox təbii qazı və elektrik enerjisini nə üçün sərf edir? Evini qızdırmaq üçün. Ən vacib olan budur. Hələ mən bunun o kiçik sahibkarlıq subyektlərini kənara qoyuram ki, kimlərsə demək ki, bu istixanalar işlədir, sonra digər, yəni elektrik enerjisindən istifadə edərək məhsul istehsal edir, təbii qazdan istifadə edərək məhsullar istehsal edir, istehsalla məşğuldur. Və təbii ki, bu onun qiymətlərinin artmasına da gətirib çıxaracaq, onun xərclərinin artmasına da gətirib çıxaracaq. Amma bununla bərabər bizim üçün vacib olan bu saat insanların, sadə insanların yaşayışıdır, onların xərclərinin ödənilməsidir. Bunun üçün də onların evlərinə təcili olaraq mərkəzi istilik sistemi bərpa edilməlidir. Həm də ki, bu dövlətin özü üçün də vacibdir. Azər istilik təchizat yaradılıb, elədir mi? Azər istilik təchizat 15 ildir yaradılıb, amma mən hələ də elə
görürəm ki, hər il bir hesabat verirlər ki, 10-15 binanı da biz mərkəzi istehsal sisteminə qoşduq. Yəni onda belə çıxır ki, biz 200 il, 300 il qayğı kimi yaşamalıyıq ki, qayğı ömrü yaşamalıyıq ki, Azərbaycan təchizat artıq bütün Azərbaycanı istiliklə təchiz edə bilsin. Çünki bu mərkəzləşdirilmiş olmalıdır. Bir qazanxana işləyəndə qazın sərfiyyatı bölünəndə vətəndaşların üzərinə qəpik quruşa gəlib çıxır. İnsan da 15-20 manat ödəsin, evini qızdırsın, uşağı evdə donmasın, xəstəsi donmasın, üşüməsin. Həm də ki, bunun cibində elektrik enerjisinə və təbii qaza ödədiyi məbləğ cibində qalsın. Fərdi kombi yandırır. Fərdi kombiyə görə minimal olaraq 80-dən 150 manat, 200 manat qədər pul ödəməlidir. Bu elə insanın aldığı müavinətdir, aldığı bir pensiyasıdır və yaxud. Onun üçün də bax, indi biz bax, bunun xərcləri balanslaşdırmaq üçün, tarazlaşdırmaq üçün mütləq şəkildə dövlət buna getməlidir. İkincisi, qat kömür, bilirəm ki, daş kömürün ölkəyə gətirilməsi vacibdir. İndi bir çoxdakı insanlar yaşayır fərdi evlərdə. O fərdi evlərdə də onlara əslində mərkəzi elektrik, mərkəzi istilik sisteminə təchiz etmək olar. Amma indi bu mümkün deyil. Mümkün olmadığına görə, heç olmasa insanların odunla, daş kömürlə təminatı, təchizatı lazımdır ki, insanlar daha ucuz qiymətə evlərini qızdıra bilsinlər və tələbatlarını ödəyə bilsinlər. Ərazi bəy, əhalinin bu qiymət artımı fonunda görürük ki, yoxsullaşması baş verir və bu da təbəqələşməyə səbəb olur cəmiyyətdə. Bu təbəqələşmənin dərinləşməsinin fəsadları nə ola bilər sizcə? Ya, indi mən deyim ki, mən sizin bu sualınızdan qismən razıyam, qismən razı deyiləm. Azərbaycanda təbəqələşmə həmişə olur və o təbəqələşmə indi baş vermir. Çünki təbəqələşmə ilə mən gözümü açıb bu dünyaya gözümü açandan Azərbaycanda təbəqələşmə görmüşəm. Yəni daha da dərinləşir. Kasıb varlı görmüşəm. Məmurların demək ki, can yandırmamasını görmüşəm. İnsanların, vətəndaşların məmurun qapısında gözləməsini görmüşəm. Və görmüşəm ki, bəzən qanunlar da insanların statusuna görə dəyişə bilir. Ona bu və digər şəkildə, fərqli şəkildə tətbiq oluna da bilir. Mən bunu görmüşəm. Onun üçün də indiki bahalaşma ilə təbəqələşməyənin aidiyyatı yoxdur. Amma düzdür, təbii ki, insanlar kasıblaşır. İnsanlar, ümumiyyətlə, bu pandemiya düşdü. Pandemiya nəticəsində insanlar kasıblaşdı. Və mən sizə deyim ki, bax, bu pandemiya nəticəsində elə zavod, fabrik var idi, istisal müəssisələri var idi ki, həmin istisal müəssisəsində 2000 adam işləyirdi. Pandemiyadan sonra qabaqda 300-400 nəfər adam qalıb, bəzisində 80 nəfər qalıb. İndi dünya ölkələri yavaş-yavaş özünə gəlməyə başlayıb. Və mən hələ sevinirəm ki, bizdə də yenidən bu koronavirus sürüyən etməyə başlayıb. Yaxşı ki, lockdowna, bağlanmaya getmirlər. Çünki insanların vəziyyəti daha da ağırlaşır. Çünki Azərbaycanda olan insanların, deyək ki, böyük bir kütləsi 2 milyondan 3 milyona yaxın deyərdim ki, gündəlik muzla işləyir və 10 manat, 15 manat, 20 manat gündəlik muzun nəticəsində evinə çörək aparır. Və bağlanma olanlar onların cibinə ziyan vururdu. Və insanlar bu 1 il yarım müddətdə demək olar ki, 70-80% kasıblaşıb pandemiyanın nəticəsində. İş yerləri də yoxdur. Adi, mən sizə deyim ki, çox təəssüf edirəm ki, məsələn, bir xadimə düzəlmək üçün, təmizləyici düzəlmək üçün də bəzən deputatın zəngi lazım olur. Elədir, bəli. Bir, dövlət qurumlarına. Bəli, bir süpürgəçini işə düzəltmək üçün də zəng edirsən ki, çünki ora düzəlmək istəyən çoxdur. Bu hal-hazırda iş yerlərinin azalması anlamına gəlir və onun üçün də mən düşünürəm ki, həyəcan təbili çalıram ki, Azərbaycanda sərbəst, azad iqtisadiyyatın yaradılması üçün konkret işlər görülməlidir. Vergi yükünün konkret olaraq azaldılması üçün addımlar atılmalıdır və sərmayəçilərin bura cəlb olunması üçün Azərbaycanın qanunvericiliyində tam olaraq belə şəffaflaşma getməlidir. Və Azərbaycanın dövlət qurumları tam olaraq 100% şəffaflaşmalıdır. Strukturu da şəffaf olmalıdır, fəaliyyəti də şəffaf olmalıdır, xərcləri də şəffaf olmalıdır, gəlirləri də şəffaf olmalıdır. Alınan kreditlər də şəffaf olmalıdır. Kreditlərin qaytarılması mexanizmi də şəffaf olmalıdır. Və sərmayələrin qorunması mexanizmi də tam olaraq şəffaf olmalıdır. O şəffaflığı biz
yaxın bir neçə ərzində yarada bilsək, mən sizə inandırıram ki, dünyanın müxtəlif ölkələrindən Azərbaycana milyardlarla vəsaitlər gələr və deyək ki, bir il ərzində Azərbaycanda hər ay 5000, 6000, 10000 əlavə iş yerləri yaradılar və yaxın 2-3 il ərzində Azərbaycanda iş yeri problemi yaranmaz. Necə olur ki, Fransa 2-ci Dünya Müharibəsindən sonra 5 il ərzində özünə gələ bildi? 5 il ərzində 2-ci Dünya Müharibəsindən sonra ölkə özünə gələ bildi. Yaponiya 2-ci Dünya Müharibəsindən sonra 3 il ərzində özünə gəldi və 10 il ərzində dünyanın inkişaf etmiş ölkəsinə çevrilə bildi. Böyük Britaniya müharibədən çıxdı, 2 il ərzində özünə gələn bir ölkəyə çevrildi. Və biz dünyada bu mexanizmlər var, bu nəyin sayəsində başlayır, şəffaflıq sayəsində başlayır. O şəffaflığa nail olmaq lazımdır Azərbaycanda da. Çıxış yolu, başqa çıxış yolumuz yoxdur. Və mən bir də onu deyim ki, bilirsinizmi, vəzifəyə yanaşma, yəni insanın və daşıdığın vəzifə xidmət üçündür. Və daşıdığın vəzifə vətənə xidmət üçündür, vətəni sevmək üçündür. Əgər vətən sevgisi qəlbində, vətən torpaq sevgisi varsa, o insan vətən torpaq üçün çalışar. Təəssüf edirəm ki, bizim bir çox məmurlarımızdan tutmuş, bəzən kiçikdən tutmuş böyükə qədər, bəzən deyək ki, lap belə məmur olmayan, amma kifayət qədər pulu olan, yaxud keçmişdə məmur olan, yaxud sabiq məmur və yaxud digər bir kateqoriyadan insanlar, hamımız deyirək ki, vətən torpaq, vətən torpaq. Amma bunun hamısı boğazdan yuxarı səslənir. Və mən hesab edirəm ki, bugün Azərbaycan Qarabağda 44 gün ərzində qələbə çaldı. Məyər 44 gün ərzində azğın düşmən üzərində qələbə çalan xalq korrupsiyanın üzərində qələbə çala bilmir, özbaşınalığın üzərində qələbə çala bilmir. Əgər biz, və mən hesab edirəm ki, prezidentin də bununla bağlı iradəsi var, tam bunu edə bilər, əgər doğrudan da biz onun 44 günlük ərəfədə o iradəsini gördük, hər gün çalışıb deyirdik ki, sona qədər gedəcəyik, məhv edəcəyik, azad edəcəyik. Sözün üstündə dayandı, performansını da gördük. Və mən hesab edirəm ki, bugün Azərbaycanda olan qalan problemlər, Qarabağ problemindən bəlkə yüzlərlə dəfə zəifdir, yüzlərlə dəfə gücsüzdür və biz ona qalib gələ bilərik. Niyə bax buna qalib gələ bilmirik? Gələ bilərik. Bunun üçün daha şəffaf cəmiyyət yaratmaq üçün cəza mexanizmlərini artırmaq lazımdır və cəmiyyətin başından ayağına, ayağından başına tutmuş bütün sahələrdə kimliyindən asılı olmayaraq hər bir insanda şəffaflıq, düzlük, sərbəstlik, düzlük lazımdır. Biz buna nail ola bilərik. Biz deyək ki, zəif xalq da deyilik. Şərq aləmində ilk demokratik respublikanı yaradan bir xalqıq. Qadınlara ilk seçki hüququnu verən xalqıq. Elə bunu deyirik ki, teatr yaratmışıq. Bilmirəm, dünyanın ən gözəl uca bayrağını qaldırmışıq. Var bu, bizdə var bu. İçimizdə də var, xalqımızda da var. Amma niyə nail ola bilmərik? Bunun üçün mən hesab edirəm ki, hər bir kəs əlini daşın altına qoymalıdır, əli əzilməlidir. Öz cismində, dərisində hiss etməlidir ki, insanlar nə hiss edir və onda biz bu ölkəni normal hala gətirə bilər. Razi bəy, şəffaflıq doğrudur. Hər bir dövlət qurumunda vacib olan bir amildir ki, bu hesabatlılıq çox mühüm məsələdir. İctimaiyyətə, cəmiyyətə bu hesabat verilməlidir. Bu məsələdən söz düşmüşkən elə mənə maraqlıdır ki, məsələ, neftin qiyməti bilirsiniz ki, 2021-ci ilin büdcəsində 40 dollardan götürülmüşdü. 2022-ci ilin büdcəsində isə ilkin açıqlanan məlumata görə 45 dollardan nəzərdə tutulması ehtimalı var. Ancaq bilirsiniz ki, bugün neftin qiyməti dünya bazarında 85 dollardan yuxarıdır. Hesablasaq, bir barildə 45 dollar fərq edir. Yəni, artıq qiymətdir. Azərbaycanda bilirsiniz ki, gündəlik olaraq 600 min barel xalis neft istehsal edir, bildiyim məlumata görə. Hələ təxminən bir 100 min də kondensant istehsal edir. 600 min bareli 45 dollardan vuranda bu gün ərzində 27 milyon dollar fərq edir ki, çox böyük vəsaitdir. Bunu günü aya vursaq, ayı ilə vursaq, yəni yüksək bir vəsait alınır, böyük bir vəsait alınır.
Bu artan neft gəlirləri, büdcədə nəzərdə tutulandan artıq neft gəlirləri necə xərclənir maraqlıdır? Bu neft fondunda ehtiyat olaraq saxlanılmı, yoxsa hara sərmayə qoyulur? Bilirsiniz ki, neft xalqın sərvətidir və bu hesabatlı olmalıdır sizin dediyiniz kimi. Bu pullar necə xərclənir, zəhmət olmasa? Mən sizə deyim, neftin qiymətində artım olsa da, təbii ki, Azərbaycanın xərcləri də çoxalıb. Və 44 günlük müharibə ərzində Azərbaycanın çəkdiyi xərc hələ ki ictimailəşdirilmir. Təxmini, biz deputat olduğumuza görə, kuluarlarda işlədiyimizə görə təxmini bunu bilirik. Və bu rəqəm böyükdür. Çox böyük xərclər çəkilib, yəni müharibə aparmaq asan deyil. Həmin ərzdə bir atılan raketin bəzən qiyməti, balaca bir raketin qiyməti 3 milyon dollardan başlayır və orada 10 minlərlə raket atılır. Bu xərclər var və ona görə də hal-hazırda Azərbaycan demək olar ki, müharibə ərzində də mən hesab edirəm ki, silahlarının xeyli hissəsini istifadə etdi ermənilərin başında sındırdı. Yeni silahlanmaya xərclənir hal-hazırda. Qarabağın bərpasına sərf olunur və mən hesab edirəm ki, indi orada yaşayan o 1 milyon insanların da hüququ var ki, öz evlərinin eşiklərinə qayıtsınlar. Və Qarabağı biz tez məskunlaşdırmalıyıq. Biz Qarabağı tez məskunlaşdırmasaq, onda hələ ki Qarabağ bizim deyil. Çünki hələ də Azərbaycana dişini qıcayanlar var. Bunu indi mən bu işin içində olduğuma görə bilirəm. Onun üçün də biz görürük hadisələri də, qonşu ölkələrdə baş verən hadisələri də. Onun üçün biz çalışırıq ki, Azərbaycan dövləti çalışır ki, hökumət çalışır ki, 2025-2026-cı ilə kimi qaçqınların əsas kütləsini bütün Qarabağa yerləşdirsin. Onun üçün də indi biz demək olar ki, bütün rayonlarda tikintilər başlayacaq. Ola bilsin ki, indi o işsizlik məsələsi də bir mənalı olaraq bir 6-7 aydan sonra qismən xeyli azalacaq. Çünki Qarabağda 100 minlərlə iş yeri açılacaq. Bu da insanlarımıza müəyyən kömək olar. Bax, bütün o əlavə gələn xərclərin də hamısı Qarabağın bərpasına, yeni silahların alınmasına və təhlükəsizlik məsələlərinin bərpasına yönəlir. İranla bizim aramızda 131 kilometr sərhəd yenidən çəkilməlidir. Orada Azərbaycan ordusunun üçün yeni istehkamlar tikilməlidir, injiner, mühəndis qurğuları tikilməlidir. Yəni, təhlükələr çoxdur. Ta ki, bizim büdcəmizin əsas hissəsini də ordu yiyəcək, təhlükəsizlik yiyəcək, ta o zamana kimi biz Ermənistan razılaşmayacaq ki, Azərbaycanla sülh müqaviləsi bağlasın. Amma bütün bunlara baxmayaraq, mən hesab edirəm ki, yaxın 2-3 il ərzində biz çətinliklər içində olmağı gözümüz altına almalıyıq. Çünki Qarabağın bərpasına böyük pullar sərf olunacaq. Amma bununla bərabər, təbii ki, neftdən gələn gəlirlər və qazın da qiymətinin artım var və Azərbaycan qaz ixracını çoxaldacaq və oradan gələn gəlirlər hesabına mən düşünürəm ki, bu müzakirələr yəqin büdcə müzakirələrində də müzakirə olacaq ki, insanların real gəlirini artırmaq üçün işlər görülməlidir, müəyyən addımlar atılmalıdır və mən gözləyirəm ki, bu sərəncamdan sonra prezidentin yeni sərəncamları da olsun ki, insanların əmək haqlarının, yaşayış şəraitinin yaxşılaşdırılması üçün müəyyən dövlət səviyyəsində yüngülləşdirici addımlar atılsın. Əslində, neftin qiymətinin baha olması buna imkan yaratmırmı ki, əhalinin maaş və pensiyası müavinəti daha yüksək səviyyə qaldırsın? Bəli, demək o, bax, hal-hazırda o neftin qiymətinin qalxması nəticəsindədir ki, 2 milyona yaxın insanı 20%-dən 40%-ə qədər artım olacaq. Bu, balaca rəqəm deyil. İndi, deyək ki, 200 manat alanın 40% artımında bu, haradasa bir 80 manat eləyir. 80, 100, 150, 200 manat artım olacaq. O, 2 milyon insanın demək alacağı müavinətlərdə, qazancılarda balaca rəqəm deyil bu. Təbii ki, bu da sevindiricidir. Heç olmasa, məsələn, bu olmasaydı, mən düşünürdüm ki, bu artımdan sonra insanlar necə yaşaya bilər. Amma bax, elə o neftin qiymətinin artması nəticəsində prezidentin sərəncamı ilə o 2 milyona yaxın insana da müəyyən demək o əmək haqlarında və müavinətlərində artım ediləcək. Razi bəy, Qarabağın bərpasından siz saldınız. Dediniz ki, bu neftdən gələn gəlirlər ora xərclənir. Bax, maraqlıdır. Ölkədə kifayət qədər oliqarx məmur var. Keçmiş nazirlər var, məmurlar var. Hansı ki, bunların barəsində cinayət işləri də açılır. Bunların villalarının, obyektlərinin, evlərinin siyasını nəzərə çatdıranda bir neçə vərəq eləyib mətbuatda gedəndə görürsəm. Yəni, bax, bu məmurların
varidatını deyək, niyə müsadə edib bu Qarabağın bərpasına sərf etmirlər? Mənim bildiyimə görə, eşitdiyimə görə, kulvarlarda eşitdiyimə görə və elə özümün də inandığıma görə, öz mülahizələrimə görə mən hesab edirəm ki, keçmiş sabiq məmurların əksəriyyətinin əlini qapının arxasına qoyub sıxıblar və onları silkələyiblər və onlardan qeyri-qanuni yollarla aldıqlarını əllərindən alıblar və almaqda davam edirlər. Onların da üzərinə ciddi yüklər qoyulub və mən bunu ədalətli hesab edirəm. Çünki zamanı ilə nə pul onlar hansı yollarla varlanıblarsa, birincisi bu Azərbaycandan varlanıblar. Buradan o pulları burada qazanıblar. Qanuni və qeyri-qanuni yollarla. Qanuni kim qazanıbsa ona heç bir sözümüz yoxdur. Halal xoş olsun. Kömək edər də sağ olsun, kömək etməz də sağ olsun. Amma kimsə qeyri-qanuni yollarla qazanıb, rüşvətxorluq və korrupsiya yolu ilə özünə varidat yığıb, təbii ki, onların əli qapının arasında sıxılmalıdır. Onlar təzyiqlə üzləşməlidir və onların o varidat yığdıqları dəllərindən alıb Qarabağa yatırılmalıdır. Və onlar bunu könüllə etməlidir. Əslində, heç onlara demək lazım deyil ki, bunlara təzyiq göstərəsin, bunları incidilsin. Mənim mülahizələrimə görə hətta könüllü şəkildə bunu edənlər də olub. Kim də könüllü etməyəcək, qoy onlar da məcbur edilsin. Çünki o pullar çirkli pullardır və bu xalqın pullarıdır, Azərbaycanın pullarıdır. Zamanı ilə qazanmışsınız, sizə şərait yaradılıb. İndi də zəhmət çəkin, dövlətin, xalqın ağır günüdür. Bu ağır gündə ona kömək etmək lazımdır. Kim o ağır gündə əlini daşın altına qoymaq istəmirsə, kömək etmək istəmirsə, onda artıq yalandan deməsin ki, xalq, torpaq, millət, vətənpərvərdir. Vəzi bəy, son olaraq deputat həmkarınız Musa Quliyevin fikrinə münasibətinizi almaq istərdim. Bilirsiniz ki, Musa Quliyev bu yaxınlarda dedi ki, qadınlara ev işlərinə görə kişiləri pul ödəməlidir. Kişilər bilirsiniz ki, özünüz də qeyd etdiniz ki, 300-500 manat maaşa işləyir. Hələ işləyənlər hətta. Görün, işləməyən nə qədər kişi var. Bax, bu maraqlıdır. Bu kişilər hansı pulu versinlər? Bu ailəni ancaq idarə edirlərsə. Bu halda deputatların əksəriyyəti deyək, hamısı niyə çıxıb uşaq pulu tələb etmirlər, bu cür təkliflər verə sürürlər? Birinci, ondan başlayayım ki, əslində Musa müəllimin verdiyi təklif ritorik bir yanaşmadır və bunu ciddiyə almaq özü də biraz nə dərəcədə düzgündür deyə bilmərəm. Əslində, Musa müəllimin dediyi Azərbaycan qadınının zəhmətinin dilə gətirilməsidir, etirafıdır və o Azərbaycan qadınına qoyulan hörmətdir. Amma insanlar bunu başqa cündə yüzüb onun üzərinə gələrlər və baxdım ki, hətta söyənlər də var. Mən bunu doğru saymıram. Mən də buna fikir bildirdim. Yəni, o deməkdir ki, kişi təbii ki, dünyanın heç bir yerində belə yoxdur ki, kişi cibindən çıxarıb həyat yoldaşına əmək haqqı versin. Bu ailədir və ailənin bir büdcəsi olur. Kişinin də, qadını da gətirdiyi bir büdcə var. Sadəcə Azərbaycan cəmiyyətində qadınlar az işləyib, kişilər pul qazandığına görə bu ritorik yanaşma olub və mən bunu doğru saydım. Bu, əslində, Azərbaycan cəmiyyətində bir diriltmə, bir canlanma yaratdı. Və ki, qadının əməyinə hörmət qoymaq lazımdır. Qadın əziyyət çəkir, qadın ailəni saxlayır, qadın 3 otaq, 4 otaqda yaşasa da tezləndən axşama qədər onun içərisindən çölə çıxa bilmir, əziyyət çəkir, amma yaxşı dolana bilmir, sosial problemləri var və s. Bax, bu yöndə deyilmiş bir fikir idi. O baxımdan mən hesab edirəm ki, Azərbaycanda da qadınların ləyaqətli yaşayışı üçün gözəl iş yerlər olmalıdır ki, qadınlar orada işləyə bilsin. Qadınların bugün Azərbaycanda ən çox əziyyət çəkdiyi sahələrdən biri övladlarını saxlamasıdır. Nə qədər tənha analar var, nə qədər tənha ailələr var, nə qədər ailələr olsa da o uşaqlarını böyüdə bilmirlər. Və o şəhid anasının da biz bu yaxınlarda fəryadını eşitdik ki, uşağı hansı zülümlə böyütmüşdü və uşaqdan uşaq pulu tələb edirdi. Və mən hesab edirəm ki, uşaq pulu məsələsi gündəmə gəlmişdir. Qarabağ müharibəsi ilə bu səngidir və demək, bundan sonra bu məsələ daha tez-tez gündəmə gələcək. Bildiyiniz kimi, mən bunu çox tez-tez gündəmə gətirmişəm. Yenə gətirəcəyik. Amma bunun üçün hesab edirəm ki, neftin qiymətinin, qazın qiymətinin artması və s. məsələlər artıq o ümidi yaradır ki,
hökumət bu məsələni müzakirəyə çıxara bilsin. Mən hesab edirəm ki, o qədər balaca-balaca müxtəlif yerlərə 5-10 manatlıq xərclər var ki, bir mənə olaraq onun bir çoxlarını dayandırmaq lazımdır və uşaq pulu adı altında bütün ailələrə o müavinəti vermək lazımdır. Xüsusən qadınlara vermək lazımdır ki, o qadın övladını böyüdə bilsin, o qadınla rahatlıq keçirməsin. Çünki Azərbaycan qadını gidib hər yerdə iş də tuta bilmir. Bizim mentalitetimiz də fərqlidir. Azərbaycan qadını işə götürən də azdır. Azərbaycan qadını üçün məqbul iş yerləri də cüzidir. O baxımdan Azərbaycan qadınına elə bizim o verəcəyimiz, o deyilən ailədəki əmək haqqımız elə o deməkdir ki, biz onun üçün elə şəraiti qatmalıyıq ki, o ailəsini saxlaya bilsin, övladını saxlaya bilsin və ləyaqətli yaşaya bilsin. Biz bəzən danışırıq, məsələn, ləyaqətli yaşayış. Yox, Avropa dəyərləri. Konstitusiyamız da bunu təmin edir əslində. Avropa dəyərləri, biz bir çoxları deyirik, heç bilmir Avropa dəyəri nədir. Avropa dəyəri kimi elə düşünürlər ki, kişi kişi ilə evləndi, qadın qadınla. Avropa dəyəri bu deyil. Avropa xartiyasında, Avropa İttifaqının xartiyasında da heç bu yoxdur. Avropa xartiyasının ikinci bəndində insan ləyaqətindən danışılır. Azadlıq demokratiyadan danışılır və bütün insanların azadlığından danışılır. Və milli azlıqların hüququndan danışılır. Orada söhbət bundan getmir. Və orada insan ləyaqəti. Və insan ləyaqətli olması üçün, bax, dəyər budur. O yaxşı qazanmalıdır, yaxşı işləməlidir, yaşayış olmalıdır ki, insan ləyaqətli qoruya bilsin, ləyaqətli yaşaya bilsin. Biz Qarabağı azad etməklə ləyaqətimizi bərpa etdik. Ləyaqətli insan olduğumuzu, ləyaqətli cəmiyyət olduğumuzu sübuta yetirdik. Bugün isə insanlarımızın ləyaqətli yaşayışını təmin etmək üçün biz onlara layiq olduqları işi verməliyik, qazancığı yaratmalıyıq. Elə şəffaf struktur, şəffaf qurum yaratmalıyıq ki, Azərbaycanda iş yerləri artan xətt üzrə artsın insanlar, işlə təmin olunsunlar və ləyaqətli yaşayış özləri üçün təmin edə bilsinlər. Çox sağ olun, Vacib bəy, təşəkkür edirəm.